Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Separatçılar qondarma parlamentdə prezident seçkiləri keçirəcək. İki namizəd var. Biri Araikin xələfi hesab olunan və keçmiş Qarabağ klanında daxil olan bütün qüvvələr tərəfindən dəstəklənən Samvel Şahramanyan, digəri Paşinyana yaxınlığı ilə tanınan Ağdamxan kəndi yolunun açılmasını bu məqsəd yönlü mövqedir qəbul edən Samvel Babayandır. Oxu24.com Axaraz istinadən bildirir ki, Babayanın namizədliyi qeydə alınmadığı üçün Şahramanyanın yeganə namizəd kimi separatçılarının yeni başçısı olacaq. Erməni mənbələr qondarma seçki günü Babayan və dəstəsini müqavimətə hazırladığını bildirir. Babayan özü də bunu gizlətmir. Separatçı rejimin müqavimətə qarşı sərt tədbirlər görüləcəyi erməni ahalisini təxribatlara uymamağa çağırması haqda dedikləri də bu gözləntini artırır. Baş verənlər seçki günü Xan kəndində qarşı durmanın yarana biləcəyini göstərir. Hərçənd mövcud vəziyyətdə Babayan zəif bənddir və onun Şahramyanın dəstəkləyən qrupa qarşı nəticə əldə etməsi çətin görünür. Bu baxımdan qondarma seçki baş tutarsa, Şahramanyanın separatçılarının yeni başçısı olacaq.